Naxçıvan şəhərinin 2018-ci ildə ölkəmizin gənclər paytaxtı seçilməsi ilə əlaqədar Azərbaycanın regionlarından fəal gənclərin və gənclər təşkilatlarının üzvlərindən ibarət 100 gəncin Naxçıvan Muxtar Respublikasına ekskursiyası davam edir. Ekskursiya çərçivəsində gənclər təhsil, mədəniyyət müəssisələri və tarixi abidələrlə tanış olublar. Qonaqlar Əsabükəf Dini Mədəni Abidə kompleksini ziyarət ediblər. Məlumat verilib ki, bu dini ziyarətgah Naxçıvan şəhərindən təqribən 12 kilometr məsafədə yerləşir. Əsabükəf ziyarətgahı ən qədim zamanlardan müqəddəs yer, ulu tanrıya inam, ümid bəsləyən, ilahi gücünə inanan insanların ibadət yeri kimi tanınır. Əhəmiyyətinə və zəvvarların ziyarətinə görə bu müqəddəs yer Naxçıvanda birinci ziyarətgah hesab olunur. Gənclər dini ziyarətgahı heyranlıqla seyr ediblər. Sonra Naxçıvan Universitetində Naxçıvan şəhəri gənclər paytaxtıdır mövzusunda tədbir keçirilib. Tədbirdə Naxçıvan Muxtar Respublikasının Gənclər Fondunun icraçı direktoru Cəbi Quliyev çıxış edərək bildirib ki, ümummilli lider Heydər Əliyevin əsasını qoyduğu dövlət gənclər siyasəti ölkəmizdə olduğu kimi Muxtar Respublikamızda da uğurla həyata keçirilir. Muxtar Respublikada gənclər siyasəti ilə bağlı elm, təhsil, mədəniyyət və digər sosial sahələrə yönəlmiş çoxsaylı əhəmiyyətli tədbirlərdən danışan Cəbi Quliyev qeyd edib ki, gənclərin xüsusi layihələr vasitəsilə vahid bir məkanda toplanması, intellektual inkişafı, asudə vaxtlarının səmərəli təşkili Gənclər Fondunun əsas prioritet istiqamətlərindəndir. Tədbirdə çıxış edən Naxçıvan Muxtar Respublikasının Gənclər və İdman Naziri Azad Cabbarov bildirib ki, Azərbaycan gənclərinin günümüzün müasir, inkişaf etmiş, yüksək intellektual aparıcı qüvvəsi kimi formalaşmasında dövlətimizin apardığı gənclər siyasətinin mühüm rolu var. Ölkə prezidentinin həyata keçirdiyi dövlət gənclər siyasəti nəticəsində gənclərimiz cəmiyyətimizin inkişafında fəal sosial təbəqəyə çevriliblər. Azərbaycan Respublikasının Gənclər Fondunun icraçı direktoru Fərid Cəfərov qeyd edib ki, ölkəmizdə həyata keçirilən inkişaf siyasəti bütün sahələrdə çoxsaylı uğurların əldə edilməsinə səbəb olub. Eyni zamanda bu uğurlardan ölkəmizin gənclərinə də pay düşüb. Vətənpərvər, sağlam düşüncəli yeni nəslin formalaşmasına, gənclərin ictimai fəallığının artırılmasına və onların ideyalarının, təşəbbüslərinin dəstəklənməsinə xidmət edən Gənclər Fondu daim gənclərə dəstək olur, onlar tərəfindən hazırlanmış layihələri uğurla həyata keçirir. Tədbirdə Naxçıvan Dövlət Universitetinin tələbəsi Hüseyn İmanov və Asan Könüllülər İctimai Birliyinin sədri Səbinə Cabbarovanın da çıxışları dinlənilib. Tədbirin sonunda gənclər Naxçıvan Televiziyasının hazırladığı Naxçıvan Şəhəri Gənclər Paytaxtı filminə baxıblar. Konfransda vurgulandığı kimi, baxmayaraq ki, Naxçıvan illər boyunca blokadada qalıbdır. Bakıda bizim iştirak etdiyimiz bütün beynəlxalq tədbirlər, dünya miqyaslı tədbirlər də həmçinin Naxçıvanda da tətbiq olunur. Erasmusdur və Tempus və digər layihələrdir ki, və bu da sevindiricidir ki, Naxçıvanda yaşayan gənclərimiz də Bakıda olan gənclərimiz kimi eyni dərəcədə bu tədbirlərdə iştirak edə bilirlər və öz üzərlərində çalışırlar. Naxçıvanda görməli yerlər, tarixi muzeylər, müəyyən bir ekskursiya proseslərindən keçdik ki və bunun nəticəsində də nəinki tək mən əminəm ki biz də birlikdə layihədə iştirak edən gənclər Naxçıvan haqqında daha geniş informasiyalara malik oldular. Daha sonra Duzdağ Fizioterapiya Mərkəzində olan qonaqlar burada palatalar və yaradılan şəraitlə yaxından tanış olublar. Qeyd olunub ki, dadı tamı ilə dillər əzbəri olan Naxçıvan duzu müalicəvi əhəmiyyəti ilə də dünya şöhrəti qazanıb. Fizioterapiya mərkəzində əsasən bronxial astma, infeksion, allergik, xroniki bronxitin müxtəlif formalarının müalicəsi aparılır. Mağaranın bütün divarları duzdan olması qonaqların xüsusi diqqətini cəlb edib. Qonaqlar Kəngərli rayonunun Qarabağlar kəndindəki Türk İslam mədəniyyətinin nadir nümunələrindən olan Qarabağlar türbə kompleksini də ziyarət ediblər. Eyni zamanda gənclər Naxçıvan Dövlət Universiteti və Naxçıvan Müəllimlər İnstitutu ilə də tanış olublar. Naxçıvan Dövlət Universitetində məlumat verilib ki, hazırda burada 12 fakültədə 58 ixtisas üzrə 6000-ə yaxın tələbə təhsil alır. Universitetdə ali təhsilin bakalavr, magistratura və doktorantura səviyyələri üzrə yüksək ixtisaslı mütəxəssislər hazırlanır. Həmçinin bu ali təhsil ocağında 12 ölkədən 300 nəfərdən çox xarici tələbə təhsil alır. Naxçıvan Müəllimlər İnstitutunda gənclər kitabxana, idman zalı, kompüter və sinif otaqları ilə yaxından tanış olublar. Məlumat verilib ki, Naxçıvan Müəllimlər İnstitutunda zəngin kitabxana fəaliyyət göstərir. Hazırda kitabxananın fondunda 3000-dən çox elektron kitab var. İnstitutda tələbələrin əl işlərindən ibarət sərgi də gənclərin xüsusi diqqətini çəkib. Bu günləri biz Naxçıvan Dövlət Universitetində idik. Çox böyük universitetdir. Mən çox xoşuma gəldi ki, kampuslar və şəraiti var idi. Müasir texnologiya abadanlıqları ilə təmin olunmuşdur. Kampuslar məni daha çox cəlb etdi ki, böyükdür və auditoriyalar da geniş idi. Yəni, məncə
Məncə tələbələr auditoriya problemləri yaşamırlar. Müəllimlər Universiteti təzə açılıb, yeni açılıb deyənə ümumiyyətlə çox gözəl idi, çox böyüdü. Burada hətta Çexiya ədəbiyyatı kitablarını da tapdım. Mən çıxışınas olduğum üçün maraqlı oldu mənə. Eyni zamanda gənclərlə birlikdə Bakı şəhərindən Naxçıvana dəvət almış təlimçi Fəxri Məmmədli Naxçıvan Dövlət Universitetində və Naxçıvan Müəllimləri İnstitutunda tələbələrə motivasiya, karyera və uğur mövzularında təlim keçib. Təlim müddətində ünsiyyət mədəniyyəti və anlayış, zamanın effektiv idarə olunması, sosial məsuliyyət, beynin sərhədlərini yarmaq, könüllülük, emosional zəka anlayışları tələbələrin diqqətinə çatdırılıb. Tələbələrə daha çox motivasiya yönümlü məlumatlar çatdırıldı. Uğurlu karyera necə qurulmalıdır, vaxtı necə düzgün idarə edə bilərik, hansı tələfləri özümüzdə inkişaf etdirməklə daha çox uğur qazana bilərik kimi məsələlər əsas müzakirə mövzusu oldu. Qeyd edək ki, ölkəmizin regionlarından olan gənclərin Muxtar Respublikamıza ekskursiyası davam edir. Cavid Səfərli, Rahib Bağırov, Bəhru Sənifəyev, Xəbərlər.